Ölkədə ərzaq təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə bir sıra addımlar atılır. Belə layihələrdən biri də Kənd Təsərrüfatı Nazirliyi və Atom Enerji üzrə Beynəlxalq Agentliyinin və Azərbaycanın Avstriyadakı səfirliyinin dəstəyi ilə həyata keçirilən layihədir. Atom Enerji üzrə Beynəlxalq Agentliyi tərəfindən hazırlanan buğda istehsalında ağıllı kənd təsərrüfatı təcrübəsi metodlarının mərhələli tətbiqi təminatı əsasında 3 bölgədə fermer təsərrüfatlarında nümayiş əkinləri gerçəkləşib. Layihənin əsas məqsədi qlobal istiləşmə şəraitində Azərbaycan da buğda istehsalının artırılması üçün ağıllı kənd təsərrüfatı təcrübəsinin genişləndirilməsi və yayılmasını təmin etməkdir. Bu məqsədlə 3 rayonda, Bərdə, Beyləqan və Sabirabadda 3 hektar ərazidə 3 metod olmaqla təcrübə əkinləri həyata keçirilib. Bunlardan biri ənənəvi metoddur ki, burada fermer təcrübəsindən istifadə olunub. İkinci metod ən yaxşı regional metoddur ki, bu zaman Əkinçilik Elmi Tədqiqat İnstitutunun təcrübəsindən yararlanıb. Üçüncü metod isə ağıllı kənd təsərrüfatı təcrübəsinə uyğun olaraq aparılan əkin işidir ki, 3 bölgə üzrə aparılan nümayiş şəkillər arasında ən yüksək məhsuldarlıq işi Beyləqan rayonunda əldə edilib. Təsərrüfat sahibi Səxavət Məmmədov bu layihələrin gerçəkləşməsi üçün 3 hektar sahədə hər 3 metodlar buğda əkini aparıb. Fermer bildirir ki, hər 3 metod üzrə effektliyi verib, lakin ən çox məhsuldarlıq məhz ağıllı kənd təsərrüfatı təcrübələri ilə becərilən sahədə əldə edilib. Hal-hazırda mənim şəxs təsərrüfatımdə əkilən bu 3 metoddan istifadə olunub əkilən buğda sahəsində ağıllı kənd təsərrüfatı təcrübəsi, ənənəvi fermerin üsulu və regional ən yaxşı üsuldan istifadə olunaraq tətbiq olunmuşdur. Və onu qeyd edeyim ki, buğdanın səpinində ilk öncə ağıllı kənd təsərrüfatı təcrübəsində hektara 150 kg toxum sərfiyyatı olmaqla həyata keçirilmişdir və əkinçiliyin üstünün verdiyi təlimat üzrə 200 kg və bizim ənənəvi qaydada 250 kg-dan istifadə olunmuşdur. Və bu gün onu qeyd edək ki, ağıllı kənd təcrübələrində əldə etdiyimiz nailiyyət bitkinin sıxlığı, yəni hal-hazırdakı sıxlığı, məhsuldarlığı, yəni gözlə görüləcək qədər, müşahidə olunacaq qədər yüksək səviyyədədir. Buğda bitkisinin respublikamızda strateji əhəmiyyətini və ərzaq təhlükəsizliyinin təmin edilməsində rolunu nəzərə alaraq keçən il Kənd Təsərrüfat Nazirliyi və AYBA ilə birlikdə təbii resursların, torpaq, qida maddələri və suyun səmərəli istifadəsi hesabına buğda istehsalının artılmasını hədəfə alan layihə konsepsiyası hazırlanmışdır. Layihənin əsas məqsədi qlobal istiləşmə şəraitində Azərbaycanda buğda istehsalının artılmasında ağıllı kənd təsərrüfat təcrübələrinin genişləndirilməsi və yayılmasından ibarətdir. Cəmilə Nəsirqızı, Aydın Yavəzadə, Elkiz Abdurrahmanov, Dünya TV.